Fərhad Mollazadə ilə qohumluğumuz var, lakin o hökumətin adamıdır və bizim fərqli siyasi baxışlarımız olduğuna görə uzun müddətdir ki, əlaqələrimiz yoxdur. Bu sözləri Musavat Koma, Azərbaycan Demokratik İslahatlar Partiyasının sədri, deputat Asim Mollazadə, Dövlət Təhlükəsizlik Xidmətinin Xarici İşlər Nazirliyində həyata keçirdiyi antikorrupsiya əməliyyatında saxlanılan Nazirliyin İşlər İdarəsinin müdiri Fərhad Mollazadə barəsində danışarkən bildirib. Deputat qeyd edib ki, Fərhad Mollazadə ilə qohum olsalar da heç bir əlaqələri və münasibəti yoxdur. Onun saxlanılması xəbərini mediadan eşidib.